Vaxtınız xeyir. Bugün horizontallar, coğrafi koordinatlar və təhrif mövzusundan olan sınavımızın cavablarına baxacaq. Birinci sual. A, B xətti üzrə hündürlüyün dəyişməsi düzgün göstərən qrafiki müəyyən edin. Kəsmə yüksəkliyi 5 metrdir. A nöqtəsinə baxaq. A nöqtəsi 90 metrlik horizontala çatmır. Aşağıda 80 metr olduğunu görürük horizontalın. Deməli, bu horizontal 85 metrdir. Deməli, A nöqtəsi 85 və 90 metr aralığındadır. A variantı olmaz. Görürük ki, A məntəqəsi 100-dən çoxdur. B ola bilər. C olmaz, çünki 80-dən aşağıdır. D ola bilər 80-90 arasındadır. Y ola bilər 80-90 arasındadır. Sonra baxaq. Sonra görürük ki, aşağı doğru düşür. 80, 75, 70. Çay təxminən 70 metrdən aşağı bir horizontaldan keçəcək. Sonra növbəti mərhələ yenə yüksəkliyə doğru qalxır. Burada bizə hazır verilir 80, 85 olacaq. 90, 95, 100. B məntəqəsi isə 100 metrdən daha çox olacaq. Amma nəzərə almalıyıq ki, mərkəzi isə də çökəklik olmalıdır. B ola bilər aşağı doğru qalxır. Burada çay görsəlir, bu isə çayı bildirir. Və yeniden yuxarı doğru 100 yuxarısına gedir. Böyük ehtimalle ki, doğru cavabımız B'dir. Amma digərlərinə də baxaq. D. D olmaz. Ona görə ki, görürük ki, bizim horizontalda, bizim qrafikdə çökəklik göstərilir. Yəni aşağı doğru gedirdi, sonra yuxarı qalxır. Burada isə yuxarı doğru gedir, sonra aşağı düşür. Olmaz. Y'də isə B nöqtəsi 100 metrə çatmır. Ona görə də bu cavab olmaz. Doğru cavab B variantı. İkinci sual. Kəsmə yüksəkliyi 5 metr olarsa, A nöqtəsinin mütləq hündürlüyünü tapın. 5 şəkildən görürük ki, verilən relyef forması çökəkliyidir. Kənar horizontalı 35 görürük. Kəsmə yüksəkliyi 5 metr olduğuna görə hündürlüyü 5 metr azalacaq. 35, 30, 25, 20, 15 və daxili horizontalımız isə 10 metr olacaq. Doğru cavab B variantı. Sxemdə verilən nöqtələrin yüksəkliyinin düzgün müqayisəsini müəyyən edin. Sxemə baxarıq, xarici horizontal, deməli təpə təsvir olunub. Təpə təsvir olunubsa ən hündür nöqtə B olacaq. A ola bilər ən hündür B-dir, B ola bilər ən hündür B-dir. C ola bilməz, çünki B ortalarda verilib. D, B ən hündürdür, Y, B ən hündürdür. Ən alçağa baxaq. Deməli, ilk horizontalda heç bir məntəqə yoxdur. İkinci horizontalda L, deməli ən kiçik L-dir. Bu və A-ya baxaq. A-da L X-ə bərabərdir. Görüb baxaq. Yox. L X-dan daha alçaqda yerləşir. Ona görə A-da olmaz. L ən kiçik ola bilər. Burada da görürük ki, L ən kiçik deyil. S-ə bərabər də ola bilməz. Və Y variantında da görürük ki, L ən kiçik deyil. Doğrudan cavabın doğru olduğunu yoxlamaq üçün gəl baxaq. L. Ondan sonra ondan böyük olmalıdır. X doğru. Ondan sonra S görür ki, bu horizontaldan sonra ikinci horizontaldır. A da ikinci horizontaldır. Deməli, S ilə A hündürlükləri bərabər olmalıdır. Burada əks olunub. K bunlardan hündür, B də ən hündür. Doğru cavab B variantı. Kəsmə yüksəkliyinin 5 metr bərabər olduğunu nəzərə alaraq A nöqtəsinin mütləq hündürlüyün burada təpə təsvir olunub. Bu çox sadə bir sualdır. 80 metr. Kəsmə yüksəkliyi də 5 metr olduğuna görə 5 yuxarı qalxacaq. O 5 metr isə 85. A nöqtəsi də 90 metr. Doğru cavab A variantı. Beşinci suala baxaq. Xəritə sxemində verilmiş A nöqtəsindən, A nöqtəsi görürük. Yerləşir 60 şimal enliliyi, 90 dərəcə şərq uzunluğu. Təyyarə əvvəlcə 180 dərəcə azimutla 8800 km, 80 dərəcə azimutla 8800 km. Bu o deməkdir ki, bunu meridianal istiqamətlər gəlib. 111-ə bölüb qalır 80 dərəcə. Deməli, 80 dərəcə hərəkət edib cənuba doğru. Sonra isə şərq istiqamətinə 40 dərəcə hərəkət edir. Təyyarənin yerə indiyi məntəqənin coğrafi koordinatlarını müəyyən edin. A məntəqəsinə baxaq. A məntəqəsindən 8800 km, yəni 80 dərəcə gələrsə 80 dərəcə, 60 dərəcə şimal enliyindən 80 dərəcə cənuba geçsəmiz çatarıq 20 dərəcə cənub enliyinə. Sonra isə şərqə doğru 40 dərəcə geçsəmiz şərqə doğru 40, 90-dır, 40 dərəcə gedib çatarıq
130 dərəcəlik şərq uzunluğu. Doğru cavab 90 dərəcə. Doğru cavab 20 dərəcə cənubi enliliyi. 130 dərəcə şərq uzunluğu. 20 cənub, 130 şərq. Doğru cavab A variantı. A məntəqəsindən əvvəlcə 0 dərəcə azimutla 40 dərəcə, sonra isə 270 dərəcə azimutla 45 dərəcə gedən müşahidəsinin çatdığı məntəqənin coğrafi koordinatlarını və getdiyi yolun uzunluğunu müəyyən edin. A məntəqəsinə baxaq. A məntəqəsi deməli ekvator və Qrimviç 0 dərəcəlik koordinatlarda yerləşir. Yəni bura Qvineya körfəzidir. Əvvəlcə 0 dərəcəlik azimutla 40 dərəcə, yəni şimala doğru 40 dərəcə getdi, çatdı 40 dərəcəlik şimal enliliyinə. Sonra isə 45 dərəcə 270 dərəcə azimutla 45 dərəcə getdi. Bu da deməli qərbə doğru gedir, çatır 45 dərəcəlik qərb uzunluğu. Doğru cavab 40 şimal enliyi, 45 qərb uzunluğu. 40 şimal enliyi, 45 qərb uzunluğu. Doğru cavab C-dir. Məsafədə 8243-dür. Məsafəni necə tapırıq? İlk öncə şimala doğru görürük ki, 40 dərəcə gedib. 40-ı vuruq 111-ə 4440 və 45 dərəcə azimutla 40 dərəcəlik paralel üzərində hərəkət etdiyinə görə 45 ilə vuruq 85-14. Bu iki cavabı toplayırıq, eləyir 8283. 7-ci sualımız. Təyyarə Bakı ilə eyni enlikdə yerləşən, Bakı ilə eyni enlikdə yerləşən məntəqəmiz yerləşir. Deməli 40 dərəcəlik şimal enliyində. X1 məntəqə götürək. Yerləşsin 40 şimal enliyində. Burada izah edək. Məntəqə yerləşir 40 şimal enliliyində və ondan 180 dərəcə uzunluq fərqinə malikdir. Bakı bilirik ki 50 şərq uzunluğundadır və onun əks meridianı isə olacaq 130 dərəcə qərb uzunluğu. Bu məntəqə təxminən yerləşir burada. 130 dərəcə götürək bunu. Bizim şərtimizə uyğun. Bəli, 130 dərəcə qərb uzunluğu. Malik olan məntəqədən yola çıxdı. Əvvəlcə 0 dərəcəlik azimutla, sonra isə 180 dərəcəlik azimutla eyni meridian çevrəsi üzrə cəmi 11100 km. 11100 km dərəcəyə çevirək. Bölərik bunu 111-ə eləyər 100. Deməli, ümumilikdə müşahidəçimiz 100 dərəcə hərəkət eləyir. Çatdığı məntəqəni tapaq. Bu məntəqədən başlayır. Əvvəlcə deyir, deməli 0 şimala doğru gedirik. Şimala doğru biz bilirik ki 90 dərəcəyə qədər gedə bilərik. Və 90 dərəcəyə qədər gedirik, çatırıq şimal qütbünə. Şimal qütbünə getmək üçün 40 dərəcədən 90-a qədər 50 dərəcə getdik. Yerdə qaldı 50 dərəcə. Biz başlamışıq 130 qərb uzunluğundan. Biz indi isə əksi meridiana keçəcəyik. Yəni 130-un əksi 50 dərəcəlik şərq uzunluğu. 50 dərəcəlik şərq uzunluğu ilə də 50 dərəcə cənuba gəlsəmiz çatırıq. Yəni burada 90 idi. 90-dan 50 çıxırıq. Qalır elə 40 şimal enliyi. Və məntəqəmiz 130-un əksi olduğuna görə 50 şərq uzunluğu və 90-dan da 50 çıxanda 40 şimal enliyi. 40 şimal enliyi 50 şərq uzunluğu elə Bakının coğrafi koordinatları olacaq. 8-ci suala baxaq. Deməli, 180 dərəcəlik meridian üzərində olan məntəqələrdən A məntəqəsi 37 cənub, B məntəqəsi 43 şimal enliyində yerləşir. Deməli, 37 cənub, 43 şimal. Yerdə satıb, bunlar əks. Biri cənub, biri şimal toplayırıq, eləyir 80 dərəcə. Deməli, məntəqələr arasında 80 dərəcə fərq var. Onun da məsafəyə çevirmək asandır. Meridian üzərində olduğuna görə 111-ə vururuq, eləyir 8880 km. Deməli, meridianal məsafə 8880 km-dir. Baş miqyası 1 cm-də 200 km olan xəritədə bu məntəqələr arasında məsafə 45 cm-dir. 1 cm-də 200, 45 cm-də x, 45-ə vururuq 200-ə eləyir. Deməli, 9000. Və bizdən istəyir ki, tərifə hesablayın. Tərifə hesablamaq üçün 9000-dən 8880 çıxırıq. Cavab olur 120. 9-cu suala baxaq. A və B məntəqələr arasında ən qısa məsafə miqyası 1/32 milyon 500 min olan xəritədə 16 cm-dir. Bu xəritədə məsafənin neçə kilometr tərif olduğunu hesablayın. Bunun üçün ilk öncə A ilə B arasında məsafəni tapaq. B yerləşir 60,
A yerləşir 120 dərəcəlik deməli enliklərdə, daha doğrusu uzunluqlarda. Bunlar arasında məsafə 60 dərəcədir və 40 dərəcəlik paralel üzərində 60 dərəcəni tapaq. Bunun üçün 60'ı vurmalıyıq 85-14'ə. Deməli 60 vur 85-14 eləyir 5124. Deməli 5124 bu bir cavabımız. Digər məsafəni isə miqyasa görə tapmalıyıq. Buradan 5 sıfır silirik. Qalır 325. 325'i də vururuq 16'ya. 325 vur 16. 5200. 5200. Və tərfi tapmaq üçün də 5200'dən 5124 çıxırıq. Doğru cavab olur 76 kilometr. A və B nöqtələrinə aid olmayan əlamətlər. Deməli, aid olmayan. Dağın müxtəlif yamaclarında yerləşirlər. A. Cənub, B. Şimal yamacında. Bu doğrudur. Bizə isə aid olmayanlar lazımdır. Çökəkliyin kənarlarında yerləşirlər. Görürük ki, burada təpə verilir və doğru deyil. C nöqtəsindən müxtəlif nisbi hündürlükdə yerləşirlər. C nöqtəsi ilə A nöqtəsi arasında bir boşluq, C ilə eyni zamanda B arasında 2 boşluq var. Deməli, bunlar arasında nisbi hündürlük fərqi müxtəlif olacaq. Bu doğrudur. C nöqtəsindən hündürdə yerləşirlər. Görürük ki, burada təpə təsvir olunur və verilən nöqtələrdən ən hündür C-dir. A da, B də C-dən daha aşağıda yerləşirlər. 4 doğru. C nöqtəsindən aşağıda yerləşirlər. Bəli, hər ikisi C-dən aşağıda yerləşir. Ən hündür nöqtələr, xeyr, ən hündür nöqtə C nöqtəsidir. Doğru cavab 2, 4 və 6'dır.